Suaşvili daha sonra Selahattin Ağayev gola imkan vermedi. Burada Ami Suaşvili yaxşı oynuyor. Özünü topun altına attı. Ramaldanov 4. goldan xilas etdi komandasını. Sadio Tonkara. Sadigo. Gabriel. Tural Cəlilov. Diqqətlər Rəhim Həsanova hər an final fitini səsləndirə bilər. Gabriel. Bu da Gabriel'in zərbəsi, mükemmel golü 3-1. Gözəl qollar izləmişik qarşılaşmadan. Gabriel nəhayət ki sözünü deyir və bu goldan sonra hakim final fitini səsləndirir. Gabriel'in qolu ilə oyun qurtardı. 3-1, 4 gol izlədik. Gabriel'in gözəl qolu uzaq küncə vurdu topu sol ayağı ilə. Qolun təkrarına baxaq və yavaş yavaş reportajımızı yetirəcəyik. Evet kadar müxtəlif ev tapışıqları görmüşük Hazırlayan Kəran ifasında Əfranın zərbəsi Əla alınmışdı ama Səlahət Ağayev'de inanlıdır Səlahət Ağayev'in olduğu Ristavic Topu geri götürdü Noguera Bakın hücumu devam edir uzaqdan qapıya zərbə Ama Səlahət yaxşı oynayır bu episodda Səlahət Ağayev Efran İsmailov'un zərbəsini gözəl reaksiyayla dəf etdi. Kramanızda Efran İsmailov'u gördü. Efran İsmailov topu qəbul etdi. Sağcan Atacar meydançasına daxılır. Efran qapıya zərbəsi və Səlahət Ağayev yerindədir. Səlahət Ağayev düzgün mövqə seçir və topu tutmaqda çətinlik çəkmir. Yaxın küncə. ...11 metrlik cərimə zərbəsi təyin edir və indi Bakı komandası hesabı açmaq üçün əla imkan əldə edib. Əfran İsmailov yerinə yetirəcək 11 metrlik cərimə zərbəsini. Ramil Diniyevin işarəsi gəlir, Əfranın zərbəsi və top qapıdadır. 1-0 Bakı Sibur görüşündə hesab açılır. Qolun müəllifi Əfran İsmailov. 11 metrlik cərimə zərbəsindən fərqlənir təcrübəli futbolçu milli komandamızın üzvü. Və təbii ki, Simurgun müdafiədə kobud səhvi bu qola səbəb oldu. Biz də təkrarı izləyirik. Çox gözəl aldatdı, ustalıqla yerinə yetirdi zərbəni və qapçını da aldatdı Əfran İsmailov, Pavel Kapsanı. Əlbəttə Pavel Kapsanı bu episodda günahlandırmaq. İşte
Çünki Kapsanın sarı vərəqəsi var idi və İkinci dəfə bu görüşdə Əfran İsmailov penaltisini yerinə yetirəcək və bu dəfə artıq Əfran yenə dəqiq oynayacaqmı yoxsa Kapsa bu zərbəni dəf edəcək? Hakim hələ ki işarəni verməyib və yenə də Əfran İsmailov dəqiq oynayır. Yenə də Əfran İsmailov dəqiq oynayır. Qarşılaşmanın 73-cü dəqiqəsində Bakı hesabı öz xeyrinə dəyişdi. Məstilaver Zırmanoviçin qaydanı pozmasından sonra yenə hakim penalti təyin etdi. Simurgun qapısına və ilk qol da penaltidən sonra vurulmuşdu. 18-ci dəqiqədə həmin qolun da müəllifi Əfran İsmailov idi və ikinci dəfə Təbii ki, paytaxtdan ən azı bir xalla qayıtmaq istəyirdi Zaqatala komandası, Zaqatala təmsilçisi. Ancaq onların bu planını 73-cü dəqiqədə yenə Əfran İsmailov körladı və indi Əfran özün fərqlənə bilər. Bu da 3-cü qol. 3-cü qol bu dəfə Əfran asistentlik etdi və Rauf Əliyev fərqlənir. Rauf Əliyev fərqlənir. Nəhayət ki, ilk 2 qolda böyük rolu olan və bu oyunun ən fəal oyunçularından olan Rauf da layiqli şəkildə bu görüşdə fərqləndi. Mənə elə gəlir ki, bu oyunda qol vurmağa ən layiqli oyunçudur Rauf Əliyev. Çünki yəni, hər iki qolun vurulmasının bilavasitə iştirakçısıdır. Yəni, hər iki penaltinin təyin olub Bakının sürətli hücumlarla başladığını qeyd etməliyik. Məyən qədər ilk 5 dəqiqədə Bakı daşı oyuna zərət edir. Üçüncü top qapıdan keçə bilər. Top dirəyə dəydi. Təkrar zərbə alınmır. Bəli, indi Bakı üçüncü topu az... Hələ ki, hakimin işarəsi gəlməyib. Əhməsonov çaldı. Qapıya doğru birbaşa ünvanlanmış zərbə Ruslan Məcidov. Yenə yaxşı oynayır Əfran İsmailovun zərbəsindən sonra. Topun qapıdan keçməsinə imkan vermədi. Əfran İsmailov, Anar Nəzirov. Öz qapısına nələr isə başa saldı və Əfran İsmailov topun arxasındadır. Fariz Yusufovun işarəsindən sonra o penalti zərbəsini yerinə yetirəcək. Oyunun 6-cı dəqiqəsi gedir artıq. Hakimi fiti səslənir. Əfran İsmailovun qapıya zərbəsi və gol! Hesab açılır. Bakı 1-0 hesabı ilə önə keçir. Oyunun əvvəlindəcə 11 metrlik cərimə zərbəsini Əfran İsmailov dəqiq yerinə yetirir və penalti zərbəsindən sonra Bakının 1-0 hesablı üstünlüyü var bu görüşdə. Bir daha müxtəlif rakuslardan epizodun təkrarını izləyirik. O epizoda daha yaxın idi və o son olaraq qərar verdi ki, mənsə Rauf Əliyevə qarşı köbulluğu var idi bu epizodda. Laşlı Salıqvac onun formasından tutub çəkirdi. Birinci hissənin əsas vaxtına 2 dəqiqə əlavə olunub və Əfran İsmailov cərimə zərbəsini yerinə yetirir Bakı komandasının niyyətində. Artıq ilk yarının sonları gedir. Əfranın birbaşa qapıya zərbəsi və gol! Əfran İsmailovdan gözəl gol cərimə zərbəsini mükəmməl yerinə yetirir Bakının yarı müdafiəçisi. Hesab 2-1. Bakının xeyrinədir. Əfran İsmailovun qolu birinci hissənin sonlarında həqiqətən də çox gözəl yerinə yetirdi cərimə zərbəsini Bakının yarım müdafiəçisi Əfran İsmailov. Epizodun indi təkrarını izləyəcəyik. Salahət Ağayev də bu epizodda komandasına heç bir kömək edə bilmir. Yalnız topu desən cərimə meydançasına ötürmək istəyir. Yaxətdən. Tamam. Flavinho təhlükəli vəziyyət yarana bilərdi Bakının cərimə meydançasında. Bakının futbolçuları topu uzaqlaşdırdılar. Rauf Əliyev topu qəbul etdi. Rauf Əliyev meydan mərkəzində elə irəliləməyə çalışır. Rauf'un ötürməsi. Əfran İsmailov topu qəbul etdi. Əfran bir futbolçu keçir. Əfran qapıya zərbə vurmaq olar. İkinci futbolçunu keçir və gol! Əfranın gözəl golu oyunun 32-ci dəqiqəsində Əfran İsmailovdan mükəmməl gol. Bakı artıq hesabı 2-0 edir. Həqiqətən də çox gözəl gol vurur Əfran İsmailov.
Ötən oyunda da məhz Simurgun da qapısından belə gözəl gol keçirmişdi Əfran İsmailov və yavaş-yavaş deyəsən Əfran İsmailov öz əvvəlki formasına qayıtmağa başlayır. Episodun təkrarını izləyirik. Budur Əfran İsmailov topu qəbul edir. Neftçinin bir müdafiəçisini keçir. Daha sonra ikinci müdafiəçindəki 9-cu dəqiqədir. Bakı Neftçi maçında isə indi meydan sahibləri Bakı komandasının futbolçuları küncdən zərbə ilə topu oyuna daxil edəcəklər. Əfran İsmailov standart vəziyyəti yerinə yetirməyə hazırlaşır. Bakının müdafiəçiləri də rəqibin cərmə meydançasındadırlar. Kolonas. Olmasın geri ötürməsi. Əfran İsmailov. Əfran topu qapı qarşısı ötürür. Gol! Daha bir gol. Bakı azlıqda üçüncü gol vurur. Bakı komandası azlıqda üçüncü gol vurur. Və Mario Alvarez, İspanyalı futbolcu. Hətta küncdən zərbə zamanı mənə təəccüblü gəldi ki, nədən uca boy Bakının müdafiəçisi Ruben Gonzalez rəqibin cərmə meydançasına getməyib. Bəstə boy Mario Alvarez gedib və budur Mario Alvarez üçüncü topu. Neftçinin qapısından keçirir, hər şey necə baş verdi, top cərmə meydançasına ötürülür və Neftçinin müdafiəçiləri isə sakit çəkir. Pavel Kapsa 3 futbolçunu qoyub, beləcə də Bakının bir futbolçusu da canlı səhtdə dayanıb. Əfranın qapıya zərbəsi, Pavel Kapsa topu geri qaytarır və sonra müdafiəçi Anderson Oliveira topu meydana çıxardı. Oyunun 46-cı dəqiqəsində Əfran İsmailovun cəb top hələ keçirir. Horvat solcan ötürmə verdi. Solcanda Cavid Hüseynov topa çatır. Cavid cərmə meydançasında Bakının 2 futbolçusu var. Cavid Hüseynov cərmə meydançasına özü daxil olur. Cavid amma 55 məqamda topu dəqiq götürə bilmir. Buna baxmayaraq Əfran İsmailov topun meydana çıxmasına imkan vermədi. Əfran bir futbolçunu keçdi. Əfran qapıya zərbə vurma var. Zərbə və gol! 2-0 Əfran İsmailov. Bakının heyətində ikinci gol müəllifi olur. Çox gözəl kombinasiya və Əfran İsmailov məhz fərdi ustalığı hesabına bu topu rəqib qapısından keçirir. Birinci hissədə bəlkə də bir qədər inamsız təsir başlayırdı bəzi episodlarda Əfran İsmailov. Topu rəqib qapısından dəqiq keçirə bilmirdi, amma bu dəfə rəqibin müdafiəsini ustalığa yarır və zərbə... Komanda yoldaşını çox gözəl görür. Oyundan kənar vəziyyəti yoxdur. Yuri Travner yenə də əl oynayır. Sloveniyalı futbolçu ötürməsini etdi. Lukas Mario Horvat hücumun istiqamətini dəyişir. Əfran İsmailov sağ cinətdən komanda yoldaşı da irəliyir. İrəlidə Rauf Əliyev ötürmə gözləyir. Əfranla sol tərəfə doğru çox gözəl ötürmə. Mindaugas Kolonas və gol! 3-0. Bakı 3, Revan 0. Mindaugas Kolonas fərqlənir. Əfran İsmailovun da əlbəttə ki, ötürməsini qeyd etmək lazımdır. Bu dəfə məhsullar ötürməyə yadda qaldı. Amma topu meydandan çıxartdı. Belə komandamızın hücumu heç də pis alınmadı. Son olaraq Araz Abdullayevin ötürməsini izləyirik təkrar epizodla və Andres Agius topu meydandan çıxarır. Küncdən zərbə yerinə yetirəcək Azərbaycan futbolçuları. Qapıya doğru zərbə alınmır. Təkrar zərbə. Top qapı dəliyə hesab açılır. Rüfət Dadaşov. Komandamızın Kaiserslautern'dan olan legioneri hesab açdı. 1-0 qarşılaşmanın 5-ci dəqiqəsində. Künc ötürməsindən sonra milli komandamız oyunda ilk golü vurur. Rüfət Dadaşov. Milli komandamızın yeni oyuncularındandır. Və Apara. Qaraqarayev hücumu davam etdirir. Qarabağ futbolçuların hücumu sağ cinahdan başlayır. Əfran İsmailov hücumu davam etdirəcək. Əfran İsmailov qapı qarşı ötürmə. Stamenkovic topu ələ keçirdi. Emin Mehdiyev oyuna da. Lovely ball from Abishov. İsmailov into the area and into the side netting. Corner awarded. Good work from Afran Ismailov. Muharrem. Topu Afran İsmailov ötürdü. Afran İsmailov zərbə endirə bilər. Afran İsmailov zərbəsi və qapıçı Peter Skevich yenidən topu ələ keçirdi. Simur komandasının Polşalı qapıçısı. Sadıqov yaxşı düşündü. Vüqar Nadirovu, Əfran İsmailovun hücumu sağ cinahdan qapıya zərbə və top qapıdan keçmir. Əla reaksiya Giorgio Mayadan və küncdən zərbə olacaq. Qarabağın ilk real gol vəziyyəti.
Qolsuz bərabərlik. Mərkəzi maçda Əfran İsmailov Qarabağ yenidən topu qazanır. Əfranın zərbəsi Lomaya sanki məşq edir belə zərbələrlə. Adolf topu saxlayır və indi sağ cinaha ötürmədir. Əfran İsmailov zərbə edə bilər. Əfran İsmailov və qapçı Diego Costa. Costa komandasını qoldan xilas edir. Oyunda ilk təhlükəli vəziyyət Qarabağ futbolçularından gəldi. Təkrarı bir daha izləyək. İlqar Qurbanov hücumu davam etdirir. Qurbanov, Əfran İsmailov. İsmailov zərbə edə bilər. İsmailovun zərbəsi Nuredinovski. Edin Nuredinovski komandasını qoldan xilas edir.